Postmüharibə dövründə şəhid ailələri üzvləri və müharibə iştirakçılarından ibarət 93 min şəxsə sosial ödənişlər təyin olunub. Prezidentin aylıq təqaüdü, müavinət və pensiya təyinatları üzrə ümumilikdə 104 min xidmət göstərilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə təyinat prosesi şəhid ailələrinin üzvlərinin və müharibə iştirakçılarının heç bir müraciəti olmadan elektron sistem üzərindən proaktiv qaydada aparılıb.